Dövlətdən ünvanlı sosial yardımı hansı ailələrin alma hüququ var? Orta aylıq gəliri onlardan asılı olmayan səbəblərdən, hər bir ailə üzvü üçün ehtiyac meyarının məcmusundan aşağı olan əstəmlətli ailələr ünvanlı dövlət sosial yardım alma hüququna malikdir. 2020-ci ildən ehtiyac meyarının həddi 160 manat təşkil edir. Orta aylıq gəliri onlardan asılı olmayan səbəblərdən dedikdə, aşağıdakı hallar nəzərdə tutulur. Şəxsin əlil olması, şəxsin əmək pensiyasısı olması, şəxsin birinci qrup əlilə, 8 yaşına çatmamış uşağa və ya sağlamlıq imkanları məhdud 18 yaşına dək uşağa qulluq etməsi, şəxsin 23 yaşa dək əyanı təhsil alması, şəxsin dövlət məşğulluq xidmətinin yerli orqanında dövlət orqanının və ya hüquqi şəxsin ləğv edilməsi və ya işçilərin sayı və ya ştatların ixtisar edilməsi ilə əlaqədar işsiz kimi qeydiyyata alınması, şəxsin azadlıqdan məhrum edilməsi, astəmlətli ailələr ehtiyac meyarının məcmusu ilə orta aylıq gəlirinin arasındakı fərq məbləğində ünvanlı dövlət sosial yardım alırlar. Hansı ki, biz buna yuxarıda izah verdik. Ünvanlı dövlət sosial yardımı təyin edilərkən, ailənin tərkibində nəzərə alınmayan ailə üzvləri. Ünvanlı dövlət sosial yardımı təyin edilərkən, ailənin tərkibində aşağıdakı göstərilən ailə üzvləri nəzərə alınmır və onlara görə ünvanlı dövlət sosial yardımı ödənilmir. Tam dövlət təminatında olan şəxslər, uşaq evi və internatlarda, qocalar, əlillər və ya sağlamlıq imkanları məhdud uşaqlar üçün internat evlərində, xüsusi təhsil müəssisələrində yaşayan şəxslər, müddətli həqiqi hərbi xidmətdə olan şəxslər, cəza çəkmə müəssisələrində cəza çəkən şəxslər, axtarışda olan şəxslər, Azərbaycan Respublikasının ərazisində yaşamayan, Azərbaycan Respublikasının vətəndaşları, əcnəbilər, Azərbaycan Respublikasının ərazisində daimi yaşayanlar istisna olmaqla. Misal, 6 nəfərdən ibarət ailənin tərkibində bir nəfər müddətli həqiqi hərbi xidmətdə olan və bir nəfər uşaq evində olan şəxs var. Həmin ailənin orta aylıq gəliri isə 400 manat təşkil edir. Deməli, həmin 2 nəfər ailə üzvü kimi nəzərə alınmayacaq və ailə üzvlərinin ehtiyac meyarının məcmusu 6 çıxılsın 2, vurulsun 160 manat, yəni 640 manat müəyyən ediləcək. Bu halda ailəyə 640 manat çıxılsın 400 manat, bərabər 240 manat məbləğində ünvanlı dövlət sosial yardımı təyin edilə bilər.